Salam, hər vaxtınız xeyir. Xəbər portalı kanalına abunə olun və bildiriş zıngırovunu açın ki, ən son xəbərləri izləyə biləsiniz. Xəbərə keçməzdən qabaq videoyu bəyənin və zəhmət olmasa videonu izləyərək yorumlarda fikirlərinizi bildirməyi unutmayın. Azərbaycanın Ermənistanla sülh müqaviləsi imzalanması məsələsinə aydınlıq gətirilib. Milli Astrendə istinadən bildirir ki, Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov Fransanın Le Point jurnalına müsahibəsində bildirib ki, BMT Təhlükəsizlik Şurasının qərarlarına əsaslanan 9 noyabr tarixi üç tərəfli bəyanatın icrası üçün vaxt lazım olacaq. O qeyd edib ki, bəyanatda yalnız atəşkəs deyil, sülhə aparan bir sıra mühüm addımların da təmin edilməsi nəzərdə tutulur. Bəyanatın əsas elementi Ermənistan silahlı qüvvələrinin işğal etdikləri 3 rayondan 1 dekabr tarixinə qədər çıxarılmasıdır. Bu tələbin icrası Ermənistanın sülh prosesinə sadiqliyinin dəyərləndirilməsinə imkan yaradacaq. 10 illiklər boyu davam edən müharibə vəziyyəti nəticəsində yaranmış yaraların sağalması asan olmayacaq və vaxt aparacaq. Əsas olan odur ki, bütün hərbi əməliyyatlar dayandırılsın və bölgədə sülhün bərqərar olması üçün tədbirlər görülsün. Bu münaqişəni sülh yolu ilə həll etmək istəyirik. Yalnız Təhlükəsizlik Şurasının müvafiq qətnamələrinə uyğun olaraq, Azərbaycan ərazilərinin işğalına son qoymaqla və azərbaycanlı məcburi köçkünlərin öz evlərinə qayıtmasını təmin etməklə bölgədə davamlı sülh və təhlükəsizlik bərqərar oluna bilər. Mən prezident kimi bu illər ərzində əlimdən gələni edirdim ki, Dağlı Qarabağ məsələsi daim gündəlikdə olsun, özü də daim gündəliyin mərkəzində olsun. Həm ölkə daxilində vətənpərvərlik, milli qürur, həmrəylik hissləri daha da yüksək səviyyəyə qalxsın. Həm beynəlxalq müstəvidə daim, bu məsələ gündəlikdə olsun. Oxu24.com xəbər verir ki, bunu Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev xalqa müraciətində deyib. Hər kəs bilsin, həqiqət nədən ibarətdir. Hər kəs bilsin, təcavüzkar kimdir, zərər çəkmiş tərəf kimdir və biz buna nail olduq. İndi dünyada hər kəs bunu bilir. Əgər vətən müharibəsi dövründə xarici mətbuata diqqət yetirsək, görərik ki, əlbəttə, qərəzli, islamofob, anti-Azərbaycan ermənipərəst məqalələr və reportajlar üstünlük təşkil edir. Ancaq eyni zamanda əvvəlki dövrdən fərqli olaraq bir çox obyektiv, həqiqəti əks etdirən reportajlar, məqalələr də dərc edildi. Deyə bilərəm ki, biz informasiya müharibəsində qələbə qazandıq. Biz döyüş meydanında qələbə qazandıq, informasiya məkanında qələbə qazandıq, siyasi müstəvidə qələbə qazandıq. Müharibənin nəticələri mən deyən kimi oldu. Mən ilk günlərdən deyirdim ki, bu məsələ öz həllini hərbi, siyasi yollarla tapmalıdır. Deyirdim ki, biz məsələnin hərbi yollarla həllini hər an dayandıra bilərik və buna hazırıq. Bir şərtlə Paşinyan şəxsən özü deməlidir ki, nə vaxt o bizim torpaqlarımızdan çıxır. Öhdəlik götürməlidir, tarix verməlidir. Deməlidir ki, nə vaxt bizim torpaqlarımızdan çıxır. Bu olan kimi mən bizim hücum əməliyyatlarımızı dayandırıram. O artıq cəzasını alıb. Halbuki o vaxt o 7 şərti bizə irəli sürəndə demişəm. Mənim bir şərtim var. Sənin 7 şərtini zibil yeşiyinə atıram. Rədd ol. Çıx get torpağımızdan. Öz xoşunla çıx get. Əgər qulaq assaydı, bu rəzil vəziyyətə düşməzdi, prezident əlavə edib. Şuşaya kanatla qalxdıq. Yarım metr qarda 14 saat kəşfiyyatdan sonra 400 nəfər odağı dırmaşmalı idi. Bıçaq, tapança, limonka ilə döyüşə gedirdik. Bizi nə gözlədiyini bilirdik. 300 erməni dığasının biz daxil olan tərəfdə olduğu məlumatını əldə eləmişdik. Ən az sayda bu tərəfdə yerləşmişdilər. Başqa mövqelərində ağır artilleriya və canlı qüvvə sayı buradakından azı 3 dəfə çox idi. Çünki onlar bizim oradan, yollardan hücum edəcəyimizi güman edirdilər. Bakus redaktor Aza İstinadla xəbər verir ki, bu sözləri Qarabağ müharibəsi qazisi, Şuşa döyüşlərinin iştirakçısı Alik Məmmədov deyib. O bildirib ki, heç bir insanın ağlına gəlməyəcəyi sıldırım qayaları dırmaşıblar. Nəinki onların, heç kəsin ağlına gəlməzdi ki, biz bıçaqla Şuşanı almağı düşünürük. Generalımızın Hikmət Mirzəyev düzgün döyüş tapşırığı, düzgün koordinatları olmasaydı məhv ola bilərdik. Amma hər şey zərgər dəqiqliyi ilə ölçülmüşdü. Biz qayaları dırmaşıb, əlbəyaxa döyüşə girdik. Dəqiq deyə bilməyəcəm, təxmini desəm, həmin hücum anında 40-a yaxın erməni bıçaqla vurmuşam. Onların arasına düşən panika belə general tərəfindən hesablanmışdı. Bu zaman tapşırıq əsasında dəstə-dəstə, əks istiqamətlərdə dağılışdı. Ermənilər artıq həyəcan və qorxudan özlərinə atəş açırdılar. Onlar hətta öz əsgərlərinə belə inanmırdılar, yaxınlaşan erməni ermənini vururdu. Şuşa döyüşü onlara bizim əzəmətimizi, gücümüzü, əsgərimizin qorxmazlığını göstərdi. Düşmən Şuşanı bir il dayanmadan müdafiə edə biləcək sayda silah, susat və canlı qüvvə ilə təmin edilmişdi. Şuşa şəhidlərimizin qanı bahasına, kişiliyi, qorxmazlığı bahasına bir neçə saata alındı. Masallı və Biləsuvarda polis əməkdaşlarının keçirdikləri müvafiq tədbirlərlə COVID-19 infeksiyasına yoluxmuş şəxslərin yaşayış yerini tərk etdiyi müəyyən edilib.
Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Lənkəran regional qrupundan Milli Aza verilən məlumata görə, Masallı şəhər sakini Nizami Allahverdiyev, onun həyat yoldaşı Mənzər Allahverdiyevaya COVID-19 infeksiyası testinin pozitiv nəticəsinə görə ev şəraitində müalicə təyin edilib. Onlara yaşayış yerini tərk etməmələri tapşırılıb, lakin Masallı rayon polis şöbəsinin əməkdaşlarının keçirdiyi müvafiq tədbirlərlə həmin şəxslərin yaşayış yerlərini tərk etdiyi müəyyən edilib. Onlar şəhər ərazisində taksidə aşkar edilərək təcili tibbi yardımla yaşadıkları ünvana qaytarılıblar. Biləsuvar rayon polis şöbəsinin əməkdaşlarının son bir neçə gündə keçirdiyi müvafiq tədbirlərlə 7 nəfər rayon sakininin yaşayış yerlərini tərk etdiyi müəyyən edilib. Onlar rayon ərazisində müxtəlif yerlərdə, Səyyarə Əzizova və Aygün Qasımova isə Biləsuvar rayonunu tərk etmək istəyərkən stasionar posta saxlanılıblar. Həmin şəxslərlə profilaktik söhbətlər aparılıb. Onların bu hərəkətlərinin digər şəxslərin həyat və sağlamlığı üçün təhlükəli olduğu diqqətinə çatdırılıb və tam sağalanadək evdən çıxmamaları barədə ciddi xəbərdarlıq ediliblər. Onların törətdiyi əmələ hüquqi qiymət verilməsi istiqamətində araşdırma aparılır. Hər mövsümdə olduğu kimi, özəlliklə də qış mövsümündə doğru və sağlam qidalanmaq vacibdir. Nəzərə alsaq ki, pandemiya dövrünü yaşayırıq və bu aralarda xüsusilə sağlamlığımıza diqqət yetirib, immun sistemimizi viruslara qarşı daha güclü etməliyik. Bunu Milli Aza açıqlamasında dietoloq Tutu Zeynalova deyib. Dietoloq bildirib ki, çeşidli meyvə tərəvəzdən istifadə etməklə orqanizmimizin ehtiyacı olan vitamin və mineralları ödəyə bilərik. Düzdür, COVID ilə bağlı müəyyən qidalar da gündəmə gəlib, müəyyən ədviyyatlar, ərzaqlar daha çox populyarlaşıb. İndi mən deyə bilərəm ki, zəncəfildən istifadə edin, yaxud sumaqdan istifadə edin, koronaya qarşı güclü olub özünüzü qoruyun. Nəticədə bu ərzaqların qiyməti qalxmış olacaq. Təbii ki, bu və ya digər ədviyyat COVID-dən 40-50% qoruyur şüarları ilə də çıxış etmək olar, amma reallıq tam fərqlidir. Bizi bu qış dönəmində koronavirusdan ən yaxşı 95% qoruyan vasitə məhz bizim maskalarımız və gigiyenik qaydalara riayət etməyimizdir. İlk növbədə bunu unutmayaq. Qış aylarında qidalanmağımız zamanı burada önəmli olan boşqabımızın rəngli olmasıdır. Yəni, qarşımıza gələn boşqabda nə qədər çox rəng çeşidi varsa, bir o qədər orqanizmimizin ehtiyacı olan vitamin və mineralları ödəyirik deməkdir. Daha pratik olsun deyə bunu belə izah edə bilərik. Məsələn, hər gün rasionunuzda 3 yaşıl rəngli meyvə tərəvəzi olsun. 3 çeşid rənglər, məsələn, qırmızı, narıncı, ənövşə, hər hansı bir tərəvəz və ya meyvə ola bilər. 3 porsiyonda vacib olan kükürdlü meyvə tərəvəzdir. Xüsusilə immun sistemimizi dəstəkləyən bu kükürdlü meyvə tərəvəzlərdir. Kələm fəsiləsindən olan tərəvəzlər turp, göbələk, sarımsaq, soğan və s. bunlar kükürdlü tərəvəzlərə aiddir. Bunlar da mütləq 3 porsiyon hər gün rasionumuzda olmalıdır. Həftədə 2 dəfə balıq yeməyi tövsiyə edirik. 2 dəfə qırmızı ət və 2-3 dəfə toyuq məhsullarından istifadə məqsədə uyğun hesab olunur. Amma burada da təbii məhsullardan, kənd toyuğundan söhbət gedir. İmmun sistemimiz üçün keyfiyyətli protein qəbul etmək çox önəmlidir. Keyfiyyətli protein dediyimiz nədir? Bu kənd yumurtasıdır, ət məhsullarıdır, süd məhsullarıdır. Hazırda insanların COVID ilə bağlı narahatçılığını nəzərə alsaq, ağciyərləri qorumaq indiki məqamda çox vacib bir məsələyə çevrilib. Müəyyən qidalar var ki, onlar ağciyərin fəaliyyətinə kömək olur, dəstək olur. Bu qidalardan bugün həm mövsümə uyğun, həm də pandemiya ilə bağlı vəziyyəti nəzərə alaraq çuğunduru qeyd edə bilərik. Tərkibindəki nitratlar sayəsində ağciyərlərdə qanın dövranına dəstək olur və oksigenlə zənginləşdirməsinə yardım edir. Bundan başqa kökü deyə bilərəm ki, A və C vitaminləri ilə zəngindir. Rasionda zeytun yağının istifadəsi ağciyərlərə çox kömək olur. Sarıkök tərkibindəki kurkubin maddəsi sayəsində bundan əlavə Braziliya cevizini də misal göstərə bilərəm. Tərkibi seleniumla zəngindir. Gündə 2 dənə yeməklə günlük selenium ehtiyacımızı ödəyir ki, bu da immun sistemini dəstəkləyir. Həmçinin də ağciyərlərin funksiyasının bərpa olunmasına kömək olur. Paxlalı bitkilər, məsələn mərcimək, lobeliklərdən zəngin olduğu üçün qaraciyər funksiyasına dəstək olur. Biberdəc vitamini zəngindir. Qırmızı kələmi də bu qəbilə aid edə bilərəm. Sarımsaq da ağciyərlərin fəaliyyətini dəstəkləyən qidalar siyahısına aiddir. Bizim ikinci beynimiz, həmçinin də immun sistemimizin 70%-i məhz bağırsaqlarımızdadır. Bağırsaqlarımızda faydalı bakteriyaların sayını artırmaq üçün probiotiklərin istifadəsi önəmlidir. Bu yöndə də bizə qışda turşular köməyimizə çatır. Bol tərəvəzlərin istifadəsi, kefir, qatıq istifadəsi və həmçinin ehtiyac olarsa, kənardan da probiotik qida əlavəsi ala bilərik. Vitaminimizi yüksək tutmaq lazımdır. Bilirsiniz ki, günəş şüaları azalıb və nəzərə alsaq ki, bu yay demək olar ki, günəşlənmədik. Vitamin əksikliyi də qış aylarında bizim daha tez-tez xəstələnməyimizə səbəb olur. Söhbət təkcə koronavirusdan yox, ümumiyyətlə, soyuq dəymə, qrip və digər respirator infeksiyalardan gedir. Buna görə də qorunmaq üçün mütləq D vitamin səviyyələrimizi yüksək tutmalıyıq və həftədə 2 dəfə paxlanlar qrupunda yer alan qidalar mütləq olmalıdır. Bundan əlavə immun sistemimizi güclü tutmaq, qışda daha az xəstələnmək və xəstəliklərə qarşı daha dayanıqlı olmaq üçün mütləq suya ehtiyacımız var. Çəkimizin 3% mislində su içməyi unutmamalıyıq. Yaxşı olar ki, bu aralar bitki çayları istifadə edək.
Əks reaksiyası yoxdursa, damaq dadınıza uyğundursa darçın, zəncəfil, mixək və sairə çaylar ola bilər. Mövsümündə olan meyvələrdən istifadə edək. Yəni, hər mövsümün öz meyvə tərəvəzləri var. Ən vacib məqamlardan biri də hər gün heç olmasa yarım saat təmiz havada gəzmək və yuxu çox önəmlidir. Qış aylarında tez-tez xəstələnməyimizin səbəbi məhz immun sistemimizin zəifləməsi olur ki, yuxusuzluq da orqanizm üçün ən böyük stressdir. Gecə xüsusilə 11 ilə 2 arasında olan yuxu bizim üçün çox önəmlidir. O saatlarda çalışaq artıq yataq və soyuq otaqda yataq. Yatdığımız otaq çox isti olmamalıdır. Bu da çox vacibdir. Və mavi işığı yatmazdan heç olmasa 2 saat qabaq özümüzdən uzaqlaşdıraq. Düşünürəm ki, dediyim qaydalara riayət etsək, evimizə sağlam məhsullar alsaq, bol-bol su içsək, zeytun yağından istifadə etsək, təbii qidalara üstünlük versək, o zaman heç bir problem olmayacaq və biz sağlam olacağıq. Amma maskadan düzgün istifadə etməsək, digər qaydalara əməl etməsək, heç bir məhsul bizə kömək etməyəcək.